buna baxmayaraq Səliyar məhkəməsi və prokurorluğu bizdən qərəzli şəkildə həkimlər göndərir qapıya. Dünənlərdə qapımıza həkim gəlib. Atam da ağ xalatlı görəndə vəziyyəti qarışır. Həkimlər gəlib. Səliyar rayon sakini Mustafayev Hüseyn rayonun hüquq mühafizə orqanlarının onlara qarşı etdiyi haqsızlığa etiraz edir. Bir neçə il öncə avtoqaza keçirmiş ruhi xəstə olan atasının məhkəmə işinin hələ də davam etdirildiyini deyən şikayətçi bunun əsassız olduğunu bildirir. Mən Mustafa Hüseyin İmamətdin oğlu Səliyar rayon Qarabağlı kəndində yaşayıram. Atam Mustafa İmamətdin Habil oğlu ruhi xəstə əlirdi. 2015-ci ildən Səliyar rayon mərkəzi xəstəxanasında qeydiyyatdadır. 2016-cı ildə ilkin MMC-yə məxsus dərələ çörək pişirmə sexində və hələ kimi işləyirdi. Şoförü çatışmamazlığından atamın bir günlük bizim xəbərimiz olmadan Salyana maşından göndəriblər mağazinlərə çörək paylamaq üçün. Həmin vaxtı bizim qohumumuz Xoşqədəm xalanı yoldan ailəvi getdiyi yerdə götürüb, yoldan nəqliyyat hadisəsi baş vermişdir. Əvvəl günündən də orada yəni nə uşaq xəsarət almamışdır, əzilən bir dəzənə təkcə maşın edir, maşında düzəltdirmişik, dəymisiyanı ödəmişik. Əvvəl günündən də atamdan heç bir şikayətçi olmayıb, amma buna baxmayaraq Səliyar rayon məhkəməsi və prokurorluğu bizdən qərəzli şəkildə həkimlər göndərir qapıya, dünənlərdə qapımıza həkim gəlib, atam da ağ xalatlı görəndə vəziyyəti qarışır. Həkimlər gəlib gedəndən sonra atamın vəziyyəti qarışır. Mən dəfələrlə Səliyar rayon xəstəxanasına müraciət etsəm də yenidən həkimlər gəlib baxış keçirdilər. Dünənki gündə zəng vurdum, baxış gəlib keçirmədilər. Axırı rayon prokurorunun müavinini yığmışam. O xəstəxanaya istirafı doktora tapşırıq verəndən sonra gəlib atama təzədən həkimlər, 103-ün həkimləri baxış keçirdilər. Xahiş edirəm cənab prezidentimizdən bu işdə bizə köməklik göstərilsin. Hətta Mustafa və Könül Şərakət qızı anam da dəfələrlə ölkə rəhbərinə, cənab prezidentimizə, cənab ədliyyə nazirimizə müraciət edir. Müraciət etməyimizə baxmayaraq, müraciətimiz göndərilir rayona baxılması üçün. Rayon da bizdən pul istəyir. Çağırırlar, pul istəyirlər ki, pul ver, işi bağlayaq. Mən Əliyeva Xoşqədəm Məmməd Rıza qızı. Səliyan rayonunda yaşayıram. Biz bir gün Qarabağlıya gəlmişdik, Qarabağlıdan gedəndə İmamətdin bizə rast gəldi. Maşını saxladı, evə gedirsiniz, hək, bizi mindirdi, qızım, nəvələrim mindik, getdik. Səliyana az qalmış hələ Səliyanın özündə yol qəzası baş verdi. Biz heç bir şeyi xəsarət almamışdıq, hələ belə yüngül. Nəvəmi ağır yazıblar, nağarıblar, nəvəm daha bax, yanımda cin kimi. Nəvəmdə heç bir xəsarət olmayıb, heç qızım, obri nəvələrim, heç bir şey olmayıb. Mən müstəntiqəyə, prokurorla, məhkəməyə, hamısını yazılı surətdə, şifahi söz verdik ki, bizdə heç bir şey yoxdur. Nə də şikayətçi dövrük, olub da qəzadır. İndi əl çəkmirlər. Bu yazılıqdan nə istəyirlər? Öldürmək istəyirlər, nağarmaq istəyirlər, ruhu xəstədir. Bundan nə istəyirlər bilmirsən. İşi bağlamırlar. Bu işi bağlamırlar. Ucaq uşaq böyüyüb, uşaq bundaqda idi, uşağın 5 yaşı var, 6 yaşın içindədir. 6 yaş olacaq. Bu işi bağlasınlar, tutarsın, geçsinlər. Nə istəyirlər?